Ərdəbil əyalətində yaşayan Elad Əşair tayfalarının problemlərindən biri də məhz içməli su ilə bağlıdır. Ərdəbil əyaləti Əşairlərin İşləri üzrə Qurumun rəisi Mərifət Azəri sentyabrın 25-də Xalxal Əşairlər Şurasının keçirdiyi iclasda bildirib ki, hazırda əyalətdəki 148 qışlaq yerində içməli su təsisatı yoxdur. İnsanlar su ehtiyacını səyyar tankerlər vasitəsilə təmin edir. Mərifət Azəri təmsil etdiyi qurumun problemin həlli istiqamətində gördüyü işlərə işarə edərək əlavə edib ki, əşairlərə su çatdırmaq üçün daha 8 tanker maşını alınıb. Bundan əlavə qışlaqlarda əhali arasında mədən suları butulkalarla pulsuz şəkildə paylanılır və su problemi nisbi də olsa aradan qaldırılır.